Çizgi filmi Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə Vətəndaşların Sosial Rifahi naminə İctimai Birliyi tərəfindən həyata keçirilmiş, əlillər və sağlamlıq imkanları məhdud uşaqları üçün xüsusi proqramları ilə idman, incəsənət və xalq sənəti növlərinin öyrənilməsinə yardım göstərilməsi layihəsi çərçivəsində hazırlanıb. Nurlu An Bakının panorama. Səliqəli otaq, nənə kresloda əyləşərək toxumaqla məşğuldur. Oğlan əlindəki qulaqcığı Elsevərə uzadır. Elsevər, buyur qulaq as, maraqlıdır. Sağ ol qardaşım, dinləyərəm. Görmə məhdudiyyəti olanlar arasında tarixən və müasir zamanda çox istedadlı və mübariz insanlar olub. Buna sən də nail ola bilərsən. Buna sənin istedadın və böyük istəyin imkan verəcək. Mən ixtiraçı olub insanlara gözlərinin nurunu qaytaracam. Yaxınlarına qayğı göstər, gələcəkdə onlarla fəxr edəcəksən. Bacı qardaş voleybol oynayır. Elsevər əlində ağ çəlik onlara tərəf gəlir. Ağ çəlikli bir oğlanın yaxınlaşdığını görən qardaş oyunu saxlayır. Bacı, gözlə məni, indi gəlirəm. O, Elsevərə köməyə gedir. Ağ çəlik təkcə hərəkət etmək üçün deyil, həmçinin xəbərdarlıq etmək üçündür. Bir gənc avtobus gözləyir. Oğlan Elsevəri avtobus dayanacağına dək gətirir və geri qayıdır. Gənc Elsevərə yaxınlaşır. Avtobusumuz gəldi, dostum. Sarı rəngli avtobus dayanacaqda saxlayır. Onlar avtobusa minir. Buyur, əyləş. Bir oğlan yerini Elsevərə verir. Çox sağ olun. Elsevər əyləşir. Görmə qalığı olanlar və görmə qabiliyyəti zəif olanlar çox hallarda sərbəst hərəkət etmə zamanı çətinliklərlə rastlaşırlar. Bu ayrı seçkiliyə və izolasiyaya gətirir. Uşaqlar rəsmi çəkir. Elsevər, mən Kür çayının rəsmini çəkirəm. Bəs sən? Mən də öz ailəmizin rəsmini çəkirəm. Müəllim deyir. Siz hamınız istedadlısınız. Afərin sizə. Burada çox xoşbəxtəm. Şəkildə ata-ana, bacı-qardaş əl-ələ tutub rəqs edir. Bütün uşaqlara həyatın bütün aspektlərində iştirak etməsi üçün münasibətin dəyişməsini təşviq edək. Brail əlifbası 1821-ci ildə Louis Brail tərəfindən ciddi görmə problemli insanların oxuyub yazması üçün tərtib edilən əlifbadır. 6 nöqtəli şriflərdən dünyanın hər yerində bugünədək istifadə edirlər. Ağ çəlik, toxunmaq, alətlə lamisə funksiyasından başqa, həm də xəbərdarlıq funksiyasını yerinə yetirərək ətrafdakılara bildirir ki, çəlik sahibinin görmə qüsuru var. Ağ çəlikdən istifadə tam görmə məhdudiyyəti demək deyil. Ağ çəlik ətrafdakılara xəbərdarlıq edir ki, vizual qavrama məhduddur. Taktil lenti görmə qabiliyyəti tam məhdud olanların və görmə qabiliyyəti zəif olan insanların orientasiyası üçün istifadə edilir. Tiflo şərhi hazırlayanlar, ssenari müəllifi və layihənin ictimaiyyətlə əlaqələr üzrə məsləhətçisi Elçin Sərdar, rejissor və animator Sultan Abbasbəyli, Tiflo şərhi müəllifi və ifaçısı Zərifə Ağahüseynqızı, səsləndirənlər Əli Əsgər Talıbov, Turan Dadaşov. Mətni oxudu Samirə Sultan. Layihənin rəhbəri İradə Rizazadə.